Sumqayıtda dəniz sahilində meyiti tapılan uşağın qətlə yetirilməsi məlum olub və atası 1984-cü il təvəllüdlü Əhməd Turan Yeşil şübhəli şəxs qismində saxlanılıb. Məlum olub ki, Türkiyə vətəndaşı olan Əhməd Turan Yeşil uşağı gəzməyə aparmaq adıyla evdən çıxarıb. Sonra isə o uşağı öldürmək üçün dəniz kənarına gətirib. Atası körpəni dənizdə boğmaq məqsədi ilə uşağın paltarlarına qum və daş doldurub və suya atıb. Nəticədə uşağı suda boğaraq öldürüb. Bütün bunlar ərazidə ki, təhlükəsizlik kameralarına da düşüb. Hazırda faktla bağlı araşdırmalar davam etdirilir.